Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə qarşı törədilmiş terror aktının qarşısının alınmasında iştirak etmiş şəxslərin təltif edilməsi haqda sərəncam imzalayıb. Sərəncamla terrorçunu zərərsizləşdirən Tağıyev Vasif Natiqoğlu birinci dərəcəli rəşadət ordeni ilə təltif edilib. Eyni zamanda səfirliyin mühafizəsində iştirak etmiş İmanov Mahir Kamiloğlu və şəhid olmuş Əskərov Orxan Rizvanoğlu da vətən uğrunda medal ilə təltif ediliblər. Hazırlaşın, bundan sonra marketlərdə alış-veriş edərkən məhsullarınızı yığacağınız polietilen torbalar ödənişli olacaq. Antihisar və istehlak bazarına Nəzarət Dövlət Xidməti tərəfindən artıq iri market şəbəkələrinə bununla bağlı məktub göndərilib. Məktubda qeyd edilir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin müraciəti əsasında qalınlığı 15-20 mikron olan yüngül çəkili polietilen torbaların nəzarət kas aparatlarında ayrıca məhsul kimi təqdim edilməsi üçün təcili tədbir görülsün və bunun nəticələri ilə bağlı dövlət xidmətinə 5 iş günü ərzində məlumat verilsin. İri marketlər şəbəkəsi belə bir məktubun gəldiyini təsdiqləyiblər. Onlar bildiriblər ki, fevralın 15-nə qədər onlara vaxt verilib və marketlər artıq bununla bağlı hazırlıqlar görürlər. O ki, qaldı polietilen torbaların satış qiymətinə, bununla bağlı vahid qiymət müəyyən olunmayıb. Hər şirkət özü öz qiymətini təyin edəcək. İqtisadiyyat Nazirliyi yanında Antihisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti xəbəri təsdiqləyib. Qurumdan bildirilib ki, Nazirlər Kabineti 2021-ci il 2 fevral tarixli qərarı ilə Azərbaycan Respublikasında ticarət, ictimai iaşə, məişət və digər növ xidmət qaydalarına dəyişiklik edilib. Dəyişikliyə əsasən, məhsulların daşınması üçün nəzərdə tutulan qalınlığı 15-50 mikron olan qulplu və ya qulpsuz yüngül çəkili polietilen torbalar istehlakçılara ayrıca məhsul növü kimi təqdim edilməlidir. Başnazir Əli Əsədov soğanla bağlı qərar imzalayıb. Nazirin imzaladığı qərara əsasən, bundan sonra baş soğan və yaşıl soğan, araş soğan istisna olmaqla idxal gömrük rüsumundan azad edilib. Qərarda qeyd edilir ki, baş soğan və şalot soğanı Azərbaycan Respublikasının gömrük ərazisindən aparılması müvəqqəti olaraq tənzimlənən malların siyahısına daxil edilib. Azərbaycan Daxili İşlər Nazirliyi İranın casus şəbəkəsinə qarşı əməliyyatlarını davam etdirir. İndi də keçirilmiş əməliyyat zamanı 39 nəfər saxlanılıb. Saxlanılan şəxslər özünü dindar kimi qələmə verən şəxslərdir. Onlar sosial şəbəkələr üzərindən İran lehinə təbliğatlar apararaq Azərbaycandakı dini ehtiqat azadlığından sui-istifadə edərək Azərbaycanda formalaşmış tolerantlıq ənənələrinə xələl gətirmək üçün İran xüsusi xidmət orqanlarının tapşırıqlarını yerinə yetiriblər. Xəzər dənizində 12 kilogram narkotik aşkarlandı. Dövlət Sərhəd Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə fevralın 1-də saat 15:05-də Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin texniki müşahidə məntəqəsi və sərhəd gözətçi gəmisinin qarşılıqlı fəaliyyəti nəticəsində Astara reydində Xəzər dənizinin Azərbaycan Respublikası sektorunda sahildən 11.4 mil məsafədə sənaye üsulu lövbərə bağlanmış 2 ədəd kisə aşkar edilib. Kisələrə baxış zamanı ümumi çəkisi 12 kilogram 600 gram narkotik vasitə marixuana aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyi daha bir şəbəkəni həbs edib. Belə ki, Səbail rayonu polis idarəsinin 9-cu polis bölməsinin əməkdaşları paytaxtda narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan kuryer şirkətinin əməkdaşları Süphan Qəhrəmanov və Elgün Quliyevi saxlayıblar. Onların üzərində 6 qrama yaxın marixuana aşkar edilib. İlkin sorğu zamanı bu şəxslər narkotikləri həmkarları Ayxan adlı şəxsdən onlayn yol aldıqlarını bildiriblər. Əməliyyat tədbirinin
davamı olaraq həmin şəxs Ayxan Məmmədov da tutulub. Onun üzərindən və evindən 7 qrama yaxın marixuana aşkar edilib. Ayxan Məmmədov isə istifadəsində narkotik vasitələri satmaq məqsədi ilə Məmməd adlı şəxsdən aldığını bildirib. Adı çəkilən sonuncu şəxsin tutulması istiqamətinə keçirilən əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olmuş Məmməd Hacıyev də saxlanılıb. Onun idarə etdiyi avtomobildən 5 kilogramdan artıq marixuana aşkar edilib. Məmməd Hacıyev paytaxt ərazisində taksi fəaliyyəti adı altında narkotik vasitələrin satışı ilə məşğul olub. O, marixuananı sosial şəbəkələrdə tanış olduğu şəxsiyyəti məlum olmayan İran vətəndaşından aldığını deyib. Aşkar edilən faktlarla bağlı toplanan materiallar Səbail rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. 9-cu polis bölməsinin keçirdiyi sonuncu əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövrəsi ilə məşğul olan əlavə 5, eyni zamanda üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən bir nəfər saxlanılıb. Onlardan müxtəlif xassiyyəli narkotik vasitələr və bir ədəd Makarov markalı tapanca aşkar edilib. Saxlanılmış kuryerlərin üzərində Volt şirkətinin gödəkçələri olub. Hal-hazırda Ermənistan mətbuatının gündəmində bir mövzu var. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın yeni aldığı dəbdəbəli villası. Erməni mətbuatı xəbər verir ki, Mirzayan və həyat yoldaşı Qohar Abaşyan malikanəni 2022-ci ilin dekabrında alıblar. Onlar bu malikanəni 280 milyon dollara satın alıblar. Evin görüntüləri internetdə yayılıb. Məlumata görə, fərdi evin ərazisi 2013-cü ildə Qazaq icmasından Roza Qastyan adlı şəxs tərəfindən alınıb. Yerli Kiv Mirzayanın sosial vəziyyətinin bu illər ərzində yaxşılaşdığını yazır. Həmçinin o da qeyd olunub ki, Ararat Mirzayan rəsmi şəxs kimi ilk əmlak və gəlir bəyannaməsini 2017-ci ildə Milli Məclisin deputatı seçilərkən təqdim edib. O zaman Mirzayanın çox mənzilli binada 2 mənzili, 2 yasarenda adlı avtomobil olub. Xatırladaq ki, Mirzayan 2018-ci ildə baş nazirin müavini vəzifəsinə təyin edilib. 2019-2021-ci illərdə Ermənistan Milli Assambleyasının prezidenti, 2021-ci ildən isə Xarici İşlər Naziri vəzifəsində çalışır. Və sonda fevralın 4-ünə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 2-4, gündüz 6-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin axşam bəzi dağlıq ərazilərə qar yağacaq. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 6-9 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.